Sen işte ne yapmalar bana? Sen insan şeyleri. Çek bir daha falan sen. Çek. Çek. Çek bu lan. Ver bir daha. Vermeyeyim. Bak odak başına özel o bak. Vermeyeyim. Sen polisin. Allah bilmesin benden. Sen polisin. Sonra polisin. Can noktası oldu. Bir de sinema noktası verildi. Can noktası oldu. Polis sen. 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 Biletler alma, biletler alma. Neyse biletin doğru. Çekil o tarafa. Video görüntü olsa fıra boyutsun. Çekil. Biletler senin alma. Ben kanun sahip denemem. Biletler topu atın hepsini. Ver öyle. Çekil. Müşahedetçiler yaygın çaplaştırmada bize kümeyleştaştığı gibi bitirdi. Bak Allah'ın o dostu böyle çaplak oturayım. Diyeceğim değil mi? Bakarsın sen. Çıt o yana. Alt yazın al, yazın al. Kurbanov Sadık. Ver bana. Kim soyan? Ver bana. Kurbanov Sadık. Hamsı Kurbanov Sadık yazmak bu. Ver bana onları. Ver. Niye? Polis Sadık. Alt yazın al. Ha? At yazıp almıştım. At yok, sen gelin karşılık kaynağına sen geliyorum, değil mi? MSK'yı da sen geliyorum. MSK'yı kim sen geliyor? Ben de video çekeyim. Ulan sen gelin gelin, ulan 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 şu anı sizden. Siz niye mani olmak istiyorsunuz ki? Siz müşahedeci değilsiniz. Siz müşahedeciniz şeffaflığına, şeffaflığına taraftar değilsiniz siz müşahedenin. Bəs şeffaflığını koruyordu, başka bir hareket eləmir ki. Millətin akkoşluğu, milləti karbursiyeli, kurban olsaydı hak verdi oldu. Hamsı yaşlı altınlar. Ben de. Sen çektin mi? Çekilin, çekilin. Bir tane kankeri 10 tersi Facebook'a yerleştirdim. Neçin ömrə seçki məntəqəsiydi? 62 sayı məntəqədə Erzurum'un bayrağı. Zarafdır. Mənə ak tərtib edirlər bunlar ki, yerini dəyişir. Bunu ya ak tərtib edirlər, bunu. Topa ilə bülüteni. Sən zavətdə çək belə utanmalar, bülütən atılarına. Sən qalmadın ki, buyur. Sağır polisi gəlsin. Sağır. Polisin bura girməyə ixtiyarı var ki. Gəlsin, görəyim lan, bana bulunsun yerlər. Polisin buraya girmeye ihtiyarı var. Polisin buraya girmeye ihtiyarı var. Bunlar sana zala gelebilir. 06. Vəsiqəvizi bir də ki... Mənim vəsiqəmi göstərəcəm sənə, bir dənə xaric edirəm, bunu vəsiqən, təhlük etməyə yerləşdirəm. Vəsiqənin arxa, şəxsiyyət vəsiqəsi. Şəxsiyyət? Elə burada var da bütün adım, soyadı hamısı var. Yox, vəsiqənin nömrəsi lazımdır mənə. Bura... Onu yazarıq sonra, bir dənə bax bunu çəkinə. Zeynalov. Çəkin, verin kimə lazımdır, ötürün. Ötürün ki, Zeynalov olaraq bir gedib bu sümətlədir. Zeynalov Malik. Zeynalov Malik Yakov. Kızılyalı stansiya kəndi. İsabət markası. Zeynalov Malik. Kim oğlu? Yakub. Yakub oğlu. Vəsiqənin seri nömrəsini deyərdiniz, yazalım. Deyil miyiz? Vəsiqən. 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 Akt da eləyir isə akt yazalım da, qol çəkin olmaz. Onu eləyəcəyik. Biz bundan sonra çox akt tərtib. Kim əməkdaşlıq eləyir, aktı tərtib edir? Heç kim eləməyəcək. Bunlar hansı o zamanlar? Eləyirsən əməkdaşlıq. Mənə dində sizinlə əməkdaşdır, yazın mı? Yazın. Bak, o da aktaşdıra da da, yine siz yazın. Yazın. Kes o tərəf. Gelin, kes o tərəf. Zəhmət olmasa... Təsir diyan var. Kes o tərəf. Təsir diyan var. Üstümə gəlmə. Olmaz bu qanun. Çəkin, çəkin. Siziz onun üstünə niyə gəlsin ki? Çəkirəm, çəkirəm. Yanma gəlmədə ki, oyun gəlir. Yox, siz müşahidəçisiniz, siz o...
Yox, həmə onu necə bir yəkəm, bütün almıra malına, dişənəm. Siz kimin... Fasil mənim. Mərdan, salam mələk. Bir dənə sən Allah qəzdə xəbər verginə. Tuba bir gün düşən məndə tutub almasın yəni, döyməsin mənə. Biz gecəyir bir dənə 15 nəfə ülkən. Onu inə, ona baxırım, bax onlara. Bax ora, ora bax. Oradan gəlir, oradan gəlir, oradan gəlir. İstədiniz sayma, qoymadan sayma. Göstərin kamerada kimin adı yazılır orada? Burada göstərsəm azaklar məndə. Sadiq, Sadiq yazılır. Bilmirəm, o Sadiq kim? Yapmaz anlar, kim anlar? Vaxtı tez yazın. Biz kimi əməkdaşlıq eləmək istəyirəm. Bəs mənə demişdir. Siz kimi? Yox, kimdirsiniz? Mən sözsüz oğa sərdələrinizi bəkirləri etmişdim. Yox, üzə demirəm. Siz Mahir kimi? Mahirə sədəlidir. Özü üzə demirəm. Bizə dedilər ki, Mahirə sədəlidir, Kamil Dadaşı. Əməkdaşlıq. Əməkdaşlıq. Yox, salam, məndə internet yoxdur. Yoxdur. Xeyr. Amma belə var da görüntü var. Hələ ki, tarif. Hələsi məndə. Kimdən məndə? Məndə telefon ola bilər. Telefon almalı üçün. Kimdən telefon almalı? Şəxsi malı yox, onun şəxsi malı kim ala bilər? Ay hər nə? Hər şey. Niyə? Niyə çəkmək ixtiyarım yoxdur.